Suriyada xidmət edən general-mayor Sezgin Erdoğan ürək tutmasından vəfat edib. Yenyavaz.com xəbər ki, məlumat Türkiyə Milli Müdafiə Nazirliyi tərəfindən verilib. Nazirliyin açıqlamasında deyilir. General-mayor Sezgin Erdoğan 9 sentyabr 2020-ci il tarixində İdlib əməliyyat bölgəsində vəzifəsini icra edərkən səhhətində problem yaranıb. Bundan sonra o, dərhal xəstəxanaya yerləşdirilib. Bütün müdaxilələrə baxmayaraq general-mayor şəhid olub.